Salam, kanalıma hoş gelmişsiniz. Ben biyoloji müəllimi Aygün Daşdəmirli. Sizinle bugün keçini ve keçirdiğim webinarın neticesinde yekun sınav keçirmiştim, onu paylaşacağım. Hem iki sınavın linkini paylaşacağım sizin için de. 100 bal civarında nəzərdə tutulmuş sınavdır. Yani özünüzü yoxlayabilirsiniz. Ben size bugün bunların burada izahlarını vereceğim her birinin. Mitoz ve meyoz bölümünün əlaqələndirilmiş suallarıdır. Gəlin hər birinə tək-tək baxaq. Demək, birinci sualımızda deyir ki, ada dövşanının bölünən dəri hüceyrəsinin nüvəsində anafaza mərhələsinin sonunda xromosomların sayı 88-dir. Biz de bilirik ki, dəri hüceyrələri somatik hüceyrələrdir. Deməli, bunlar mitoz bölünməyə məruz qalacaq. Anafaza mərhələsinin sonunda mitoz bölünmədə xromosom və xromatit sayı 4N4S-dir. Bu orqanizmin qametinin A atasam xromosom sayı neçəyə bərabər olar? Əgər anafaza mərhələsinin sonunda 4N88-ə bərabər imişsə, deməli bizdən burada qamet lazımdır. Qamet də haploiddir. Qamet də bərabər olacaq 22 xromosom dəstinə. Qamet 22-dirsə A atasam xromosomu necə tapırdıq? Biz öncəki əmsaldan çıxırdıq. Yəni 22-dən bu 1 əmsalına çıxmaqla A atasam xromosom sayını tapacağıq. Deməli, tapacağıq ki, qametin A atasam xromosom sayı 21 imiş. Düzgün cavabımız olacaq. A variantı. İkinci sualımıza baxırıq. Diploid xromosomlu canlının somatik hüceyrəsində mitoz bölünmənin anafaza mərhələsində A atasam xromosomların sayı 32-dir. Aha, yenə diploid xromosomlu canlı və somatik hüceyrəsində mitoz bölünməyə məruz qalıbsa, demək bu anafaza mərhələsində xromosom xromatit sayı 4N4S kimi qeyd olunacaq. Anafaza mərhələsində autosom xromosomların sayı, yəni 4N-dən qabağındakı əmsalı 4-ə çıxmaqla biz burada autosom xromosom sayını tapırıq. 4N-4 bərabərdir 32-yə. Buradan tapacaq ki, 4N bərabərdir 36-yə. İndi buradan bizdən qameti deyir. Qamətdə nə qədər xromosom olar? Qamət yenə haploiddir. N-ə tapmalıyıq. N də bərabər olacaq. 4-ün 36-ya bərabərsə 36-nı 4-ə bölməklə 9 qametin xromosom dəstini tapacağıq. Düzgün cavabımız olacaq A variantı. 3-cü sualımıza baxırıq. İnsanın cinsiyyət hüceyrələrində meyozun ikinci ana fazasında ümumiyyətlə fazaları əzbər, xromosom, xromatit və DNT sayını əzbər bilməliyik. Meyozun ikinci ana fazasında deyir A qədər xromosom olarsa. Biz de bilirik ki, meyozun ikinci ana fazasında xromosom, xromatit sayı 2N2S-dir. İndi burada 2N bərabər də A-ya. Çünki xromosom sayı deyir ki, A qədər olarsa. Mitozun profazasında neçə xromatit saymaq olar? Meyozun ikinci ana fazasında biz A qədər xromosom sayırıq, yəni 2N, 2S, yəni A qədər də xromatit sayırıq. Ancaq mitozun profazasında 2N4S-dir. Gör ki, 4S 2S-dən 2 dəfə artıqdır. Deməli, meyozun ikinci ana fazasında mən A qədər xromatit sayılmışdım. Ancaq mitozun profazasında 2A qədər xromatit sayacağım. Düzgün cavabımız olacaq B variantı. 4-cü sualımıza baxırıq. Burada X üstəgəl Y ifadəsinin qiymətini tapmaq tapışırılır. Şimpanzenin diploid xromosom sayı 48-dir. Yəni diploid dəstəyəndə 2N bərabər olacaq 48-ə. Somatik hüceyrənin bir növəsindəki cinsiyyət xromosom sayı. Biz də bilirik ki, somatik hüceyrələrdə cinsiyyət xromosomlarının sayı qadın orqanizmində 2 dənə XX-dir. Kişi orqanizmində yenə 2 dənədir. Sadəcə XY-dir. Deməli, bir növədə cinsiyyət xromosomun sayı 2 ədəd olacaq. X bərabər də burada 2-yə. Qamətindəki A atasam xromosom sayısı Y-dir. Bunu tapmalıyıq. Diploid xromosom dəsti 48 isə deməli bunun qamətinə nə qədər düşür? Yarısı qədər düşəcək. 24 dənə xromosom düşəcək. Bu qamətindəki A atasam xromosomu tapmaq üçün öncəki bir əmsalını çıxıram. Deməli qamətdəki A atasam xromosom sayı eləyəcək 23. Y-23-dür, X də 2-dir. Bunları cəmləyəcəyik, cavab olacaq 25. 5-ci sualımıza baxırıq. Şifahi sualdır. Meyoz bölünmə nəticəsində xromosom sayının 2 dəfə azalmasının əsas səbəbindəndir. Əsas səbəb ona görədir ki,
Birinci anafazada hüceyrənin əks kütlərinə iki xromatidli xromosomlar çəkilir. Çünki iki xromatidli xromosomlar çəkildiyinə görə burada azalma baş verəcək, yəni artma baş vermir. Əgər xromosom deyil də xromatid çəkilsəydi mitoz bölünmədəki kimi iki dəfə azalma deyil, iki dəfə artma müşahidə olunardı. Deməli düzgün cavabımız olacaq C variantı. 6-cı sualıma baxırıq, bu da şifahi sualdır. Mitozun anafaza mərhələsi hansı andan başlayır? Deməli xromatidlər, çünki mitozun anafazasından meyozun anafazası xromatid xromosom söhbətinə görə fərqlənir. Mitozun anafaza mərhələsində xromatidlər qütblərə çəkilir, ancaq meyoz 1-in anafazasında xromosomlar qütblərə çəkilir. Meyoz 2-nin də anafazasında mitozda olduğu kimi xromatidlər qütblərə çəkilir. Deməli düzgün cavabımız olacaq B variantı, xromatidlərin qütblərə çəkilməyə başladığı andan. İndi isə baxaq 7-ci sualın izahına. Mitozun hansı fazasında hüceyrənin xromosom sayı fərdin somatik hüceyrəsinin xromosom sayının 2 qatına bərabərdir? Bilirik ki, fərdin somatik hüceyrəsində, məsələn, bizə diploid orqanizmdə 2N-dir. Ancaq 4N olması üçün, yəni 2 dəfə artıq olması üçün, deməli, söhbət gedəcək mitozun anafaza mərhələsindən. Çünki orada xromosom sayı 2 dəfə artıq olacaq. Düzgün cavabımız olacaq C variantı anafaza. 8-ci suala baxırıq. Şimpanzinin somatik hüceyrəsində 48 xromosom var. Yəni, bədən hüceyrəsi 2-in bərabərdə 48-ə. Bu orqanizmin qametində meyozun ikinci bölünməsinin anafaza mərhələsinin sonunda neçə xromosom və neçə xromatid saymaq olar? Biz də bilir ki, meyozun ikinci bölünməsində anafaza mərhələsində xromosom və xromatid sayı bir-birinə bərabərdir. Yəni, 2-in ikisi olacaq. Diploid xromosom yığımı 48 isə, deməli, buradan belə çıxacaq ki, onun eyni zamanda meyozun ikinci anafazasında 48-dən xromosomu var və 48-dən də xromatidi var. Düzgün cavab olacaq C variantı. 9-cuya tapaqdıq. 4 somatik və 2 yumurta hüceyrəsindən xromosomların cəmi 240-dır. Orqanizmin spermatozoidində ayatosom xromosomların sayı neçə olar? Somatik hüceyrədə biz bilirik ki, xromosom sayı 2N-dir. 4 vurulsun 2N, üstəgəl. Yumurta hüceyrədə xromosom sayı N-dir. 2 vurulsun N, yəni 2N, bərabər olacaq 240-a. Buradan tapacaq ki, 8N, üstəgəl 2N, 10N bərabərdir 240-a, N ilə bərabərdir 24-ə. Spermatozoid qamətdir, zaten haploiddir. Deməli, spermatozoiddə 24 dənə xromosom var. Ancaq autosom xromosom dediyinə görə qabağındakı bir əmsalını çıxırıq. Deməli, spermatozoiddə 23 dənə autosom xromosom saya bilərik. 10-cu sualımıza baxırıq, şifahi sualdır. Meyoz bölünmədə xromosomlar hüceyrənin ekvatoru boyunca düzülür. Ümumiyyətlə, xromosomların ekvator boyunca düzülməsi burada açar söz metafazadır. Birinci və ikinci metafazıdır A variantı. 11-ci suala baxırıq. Qamətində 12 xromosomu olan canlının yumurtalığında meyoz bölünmənin birinci telofaza mərhələsinin sonunda neçə xromosom saymaq olar? Bu da yəni belədim şifahi sualdır. Çünki yumurtalıqda meyoz bölünmənin birinci telofaza mərhələsinin sonunda biz bilirik ki, haploid xromosom yığımı olur. Qamətində 12 xromosom olduğuna görə, haploid olduğuna görə, deməli, meyoz bölümən birinci telofazasının sonunda da 12 dənə xromosom saya biləcəyik. 11-də olacaq B variantı. 12-ci suala baxırıq. Mitoz bölünmə zamanı baş verən prosesləri seçin. Mitoz bölünmə zamanı baş verən proseslər. Deməli, DNT-dən RNT-nin sintezi bunu götürməyəcək. Çünki bu bizim bölünməmizə aid deyil. Qatar tellərinin əmələ gəlməsi aiddir. Nüvə membranının həll olması aiddir. Buna profaza da baş verir. Klasinqa və meyoza aiddir, translasiyaza aidiyyatı yoxdur. Deməli, düzgün cavabımız olacaq 2-3 C variantı. 13-cüya baxırıq. Məməli heyvanın cinsi hüceyrəsinin bölünməsi zamanı. Meyozun birinci metafazasının sonunda xromosom xromatid sayı 2N 4 isədir. Burada bir autosom xromosomların sayını N qəbul etsə. Ümumiyyətlə, burada N qəbul etsə, yəni bu şərti rəqəmdir. Yəni, çox bu sizə. Dəşi, N-in əvəzinə burada X verə bilər, Y verə bilər. Gəlin, bunu Y kimi götürək ki, bizi çaşdırmasın. Bu N-dən bəzən uşaqlar xromosomdakı N-i qarışdırırlar. Deyir ki, autosom xromosomdan sayı bu mərhələdə Y-dır. Yəni, 2N minus 2 bərabərdir Y-a.
Onda mitozun anafazasının sonunda hüceyrədə olan autosom xromosomların sayı hansı düsturlanır? Mitozun anafazasında biz bilirik ki 4N 4S'dir. Burada autosom xromosom sayı 4N-4 olacaq. Biz burada ne eləyə bilərik? Onu bu formaya gətirib çıxartmaq üçün riyaziyyatdan 2-ni mütəzə xaricən çıxardırıq. 2 vurulsun 2N-2. 2N-2 bizə Y'ı verdiyinə görə gətirib yerinə qoyacaq. 2 Y. Bizim məsələmizdə əslində burada Y'ı necə yazmışdım? Çünki burada N idi. Yəni 2 Y, yəni cavab olacaq 2 N. Düzgün cavabımız olacaq A variantı. 14-cü suala baxırıq. Xromosomlar 2 xromatiddə olur. Biz bilirik ki, xromosomlar 2 xromatiddə olacaq, başlayacaq. Deməli, interfazanın sintetik mərhələsindən. Mitozun profazasında bəli 2 xromatiddir. İnterfazanın əvvəlində deyil, ortasında başlayır. Deməli, ikinci səhvdir. Mitozun metafazasında bəli 2N4S-dir. Hələ də 2 xromatiddir. Mitozun telofazasında. Mitozun telofazasında anafaza mərhələsində xromatidlər ayrıldığına görə, xeyr, onlar necə olacaqlar? Bir xromatid dedilər. Deməli, 4-cünə götürməyəcəyik. 5-cidə interfazanın sonunda, bəli, sintetik mərhələsindən başladığına görə interfazanın sonunu götürürük. Mitozun anafazasının sonunda, mitozun anafazasının sonunda artıq xromatidlər ayrılmışdı və ona xromatidlər bir xromatid deyildi. Ona görə bunu da götürməyəcəyik. Düzgün cavabımız olacaq 1-ci, 3-cü və 5-ci olacaq D variantı. 15-ci suala baxırıq. Əgər orqanizmin somatik hüceyrəsində mitoz bölünmənin anafaza mərhələsində xromosom sayı 48-ə bərabərdirsə, deməli anafaza mərhələsində, yəni 4N bərabərdir 48-ə. Düzdürmü? Meyoz bölünmənin fazalarına uyğun biz burada xromosom sayını tapmalıyıq. Meyoz 1-in anafazasında xromosom sayı 2N4S-dir. Meyoz 2-in anafazasında xromosom sayı 2N2S-dir. Meyoz 1-in telofazasında N2-sədir. Deməli, 4-in 48-ə bərabərdirsə, buradan avtomatik 2-in olacaq 24-ə, N də bərabər olacaq 12-yə. Deməli, biz buradan tapmaq ki, 2-in isə birincidə cavab 24 olmalıdır, ikincidə cavab yenə 24 olmalıdır, üçüncüdə isə cavab 12 olmalıdır. Deməli, olacaq 24, 24, 12. 1B, 2B, 3D. 16-cıya baxırıq. İnsanın bağırsaq hüceyrəsində mitoz bölünmənin anafaza mərhələsində N qədər xromosom varsa, bilirik ki, anafaza mərhələsində xromosom yığımı 4N-dir. Bunu yenə N eləyiblər. Gəlin, biz bunu Y kimi işarə eləyək. 4N bərabərdir Y-dan. Cinsiyyət hüceyrəsində meyozun ikinci anafazasında nə qədər xromosom olar? Bilirik ki, meyozun ikinci anafazasında xromosom yığımı 2N-dir. 2N bərabərdir suala. 4N Y-dirsə, 2N nə qədər olacaq? 2 dəfə azalacaq. Yəni, olacaq Y bölünsün 2. Y-i mən burada əslində N idi deyə, N bölünsün 2. Düzgün cavabımız olacaq C variantı. 17-ci sualımıza baxırıq. Kişidə qan hüceyrəsində, mitozun anafaza mərhələsində N sayda X xromosomu vardır. Bilirik ki, kişidə somatik hüceyrəsində, yəni qan hüceyrəsi olsun, bədən hüceyrəsi, dəri hüceyrəsi fərqi yoxdur. Bir dənə X xromosomu var, bir dənə Y xromosomu var. Yəni əslində 2 dənə xromosom var. Biri X-dir, biri Y-dir. Anafaza mərhələsində bunların sayı 2 dəfə artacaq. Yəni N sayda X xromosomu, yəni burada 2 dəfə olacaq ki, burada mitozun anafaza mərhələsində gəlin belə yazaq. Qan hüceyrəsində İki dənə X xromosomu olduğuna görə bərabərdir 2 dənə xromosom. Bu da bərabərdir E-nə. Söhbət gedir X xromosomundan. Deyək ki, spermatozoiddə neçə X xromosomu olar? Biz bunu E-nə gətirməliyik. Biz də bilirik ki, spermatozoiddə xromosom ya X olacaq, ya da Y olacaq. Yəni, spermatozoiddə bir dənə X xromosomu olacaq. Əgər N 2-yə bərabərdirsə, biz bunu E-nə gətirmək üçün, bir almaq üçün nə edəcəyik? N-i avtomatik 2-yə böləcəyik. Düzgün cavabımız olacaq A variantı. 18-ci sualımıza baxırıq. Bu da şifahi sualdır. Kişinin somatik hüceyrəsində nə zaman 2 ədəd Y cinsiyyət xromosomu ola bilər? Söhbət gedir mitozun anafaza mərhələsindən. Çünki xromosom sayı 2 dəfə artdığına görə
Biz mitozun anafazasında 2 ədəd Y cinsiyyət xromosomu görə bilərik. Düzgün cavabımız olacaq B variantı. 19-cu baxırıq, bir fərdin somatik hüceyrələrinin bölünməsi zamanı. Anafaza mərhələsinin sonunda görünən xromosomların sayı 36-dır. Biz bilirik ki, anafaza mərhələsinin sonunda, mitozun sonunda görünən xromosom sayı 4N'dir. Yəni bu 4N 36-ya bərabərdir. Qametinin meyoz ikinci bölünməsinin sonunda, yəni meyoz ikinci telofazanın sonunda biz N sayda xromosom görürük. 4N 36-dırsa, N neçə olacaq? 36-nı 4-ə bölməklə 9 tapacağıq. Düzgün cavabımız olacaq B variantı. 20-ci sualımızdan baxırıq. Dovşanda qametin autosom xromosom sayı 21-dir. Əgər autosom xromosom sayı 21-dirsə, deməli avtomatik burada qametin xromosom yığımı 22-dir. Bu orqanizmin, deyir ki, bölünən qaraciyər hüceyrəsinin anafaza mərhələsinin sonunda. Yəni N22-dirsə, bizdən mitozun anafazasını soruşur. 4N-i soruşur. N22-dirsə, 4N avtomatik 4 vurulsun 22 olacaq 88. 21-ciyə baxırıq. Mitozda 2 xromatidli xromosomların 1 xromatidli hala keçməsi hansı fazadan baş verir? 2 xromatidli xromosomlar 1 xromatidli hala o halda keçir ki, bu anafaza mərhələsindən baş verir. Düzgün cavabımız olacaq C variantı. 22-ci suala baxırıq. İlanda mitozun anafaza mərhələsinin sonunda neçə xromosom olur? Bunu yəni şifahi də yaza bilərsiniz. 2N14-ə bərabərdirsə, mitozun anafaza mərhələsinin sonunda, yəni 4N-i soruşur. Avtomatik 2 dəfə artacaq, olacaq 28. Növbəti 23-cü yekun testimizə baxırıq. 23-cüdən nədir soruşur bizdən? Əgər hüceyrələrin sayını N, onların hər birində xromosomların diploid dəsti X-dirsə, N sayda hüceyrə bölünməyə qoşulubdur. Aha. Və xromosomların diploid dəsti X-dir. Yaxşı. Mitoz bölünməsinin əmələ gəlmiş bir hüceyrədə. Biz də bilirik ki, mitoz bölünmə zamanı bir ana hüceyrədən 2 dənə qız hüceyrə yaranır və yaranan qız hüceyrədən xromosom sayı ananın xromosom sayı qədərdir. Ananın xromosom sayı burada X-dir, çünki ana diploiddir. Və yaranan qız hüceyrələr də diploid olacaq. X, X. İndi burada bir hüceyrədə nə qədər xromosom olacaq? Elə bir hüceyrədə də X qədər xromosom olacaq və bunu N sayda hüceyrəyə vuracaq. Deməli, N, X. Düzgün cavabımız olacaq B variantı. Düşünürəm ki, mitoz və meyoz bölünməyə heç bir qaranlığınız olmayacaq. Çünki burada autosom, qamet, sonra cinsiyyət hüceyrələri, mitoz, meyoz, bütün fazalarla demək olar ki, ümumi danışdıq. Nə çətininiz olarsa, şərh bölməsinə yazıb bildirə bilərsiniz. Hələlik, Allah amanda.